Buyurun, sizlərlə dünən paylaşdığım kontrol testi 2-nin suallarının izahına bax baxırıq. Başlayaq 1-ci sualumuzdan. Deməli, 1-ci sualda deyilir ki, şəkildəki sistemdə X blokunun radiusu 2R, Y blokunun radiusu R-dir. F qüvvəsi ilə ipi sabit sürətlə çəkərək P yükü blok vasitəsilə yuxarı qaldırılır. Buna əsasən blokların bucaq sürətlərinin nisbəti. Deməli, baxın, bucaq sürətinin nisbətini istəyirsəm, mən nəyi bilməliyəm? Biz bucaq sürətini də baxaq çevrədə. Və nəyə deyirik bucaq sürəti? Bucaq sürəti odur ki, radius vektorunun dönmə bucağının həmin dönməyə sərf olunan zamana nisbəti idi. Yəni burada bir dönmə hərəkəti olmalı, bir fırlanma hərəkətinə əsasən biz bucaq sürətini təyin edə bilərik. Burada iki blokumuz var. Baxın, birincisi tərpənməz blokdur, ikinci tərpənən blokdur. İlk öncə tərpənməz bloka baxaq, çünki bu daha sadə olacaq. Niyə? Çünki tərpənməz blok dediyimiz Yönümüz fırlanma hərəkət edir və bizə də bunun fırlanma sürəti lazımdır elə bucaq sürətini tapmaq üçün. İndi o zaman biz bu ipi F qüvvəsi ilə bax bu şəkildə aşağıya çəkdiyimiz zaman. Məsələn bunu mən 2h qədər aşağı çəkdimsə və fərz edək ki bu blokda o zaman V sürəti ilə fırlanır. O zaman bu 2h nəyə bərabər olur? V vurulsun T-yə, düzdürmü? V sürəti ilə ipi aşağı çəkirəmsə bu blokda V sürəti ilə fırlanacaq. Ve ip 2 haş kadar aşağı gelmiş olacak. E burada ip 2 haş kadar aşağı geldiyse terpenen bloka geçtiğimiz zaman ise terpenen blokta blok haş kadar yukarı kalkmış olur. Bak bunu ben 2 haş kadar aşağı çektimse blok haş kadar yukarı kalkmış olacak. Bu blokta da aslında 2 haş kadar yol getme var. Yani terpenen blok da 2 haş kadar yol getirir. Sadece burada bir, bir şey var. Burada bu blok hem irallama hem de fırlanma hareketi gösterdiği için Çünki bu həm irəliləyəcəy qarşıya doğru, yəni bu blok yavaş-yavaş başlayır yuxarıya doğru qalxmağa. Həm də fırlanaraq yuxarıya doğru qalxır. O zaman burada bir şeydir. Bu 2h h qədər bunun qalxmasına, h qədər də bunun fırlanmasına yarayır. Yəni həmin o 2h yolu gedir. Amma h qədərini irəlləmə hərəkətidir. h qədərini də fırlanma hərəkətidir. Deməli tərpənən blokda o zaman fırlanma hərəkətində gedilən yol h qədərdir. E bunun da sürətinə mən V tərpənən bloqunun sürəti desəm vurulsun T olmalıdı, düzdürmü? Çünki eyni zaman müddətində hərəkətdir. Yəni tərpənəmiz blokda nə qədər zaman keçsə, tərpənəndə də o qədər zaman keçməli. Yaxşı 2HVT idisə, H bərabər V tərpənən bloqunun sürəti vur zamandır. Bu tərpənən bloqunun fırlanma sürətidir. İrəliləmə yox. İrəliləməsi də başqadır. Bizə alacaqda fırlanma lazımdır. O zaman mən yuxarıdakı ifadədən h-i tapsam nə olur? VT/2. Gətirib burada yerinə yazarsam VT/2 = V tərpanan bloqunun fırlanma sürəti vur zaman. Burdan zaman gedərsə tərpanan bloqunun fırlanma sürətinə çıxır V/2. Bax bu oldu tərpanan bloqunun fırlanma sürəti. Deməli bu blok, bax bu blok V/2 sürəti ilə fırlanır. İndi gerisi düsturu yazmaq. E düsturda nədir? V = v bərabərdir. Omega r düsturuna əsasən məsələn həll edirik. Əvvəlcə tərpənməz bloku üçün yazsam, tərpənməz blokun fırlanma sürəti v bərabər omega x vurulsun radiusu 2rdir. Tərpənən bloku üçün yazsam, fırlanma sürəti v/2 bərabər omega y vurulsun rdir. Gərisi nə edək? Məsələn bunların nisbətini götürsəm, burada v-lər gedib 2 qalxır yuxarı, 2 bərabər. Burada da r-lər gedərsə 2 omega x bölünsün omega y olar. Buradan da ikiler gelir. O zaman omega x bölünsün omega y 1'e beraber olacak. Doğru cevap olar. S var ya. Baxırıq ikinci sualımıza. Eyni set üzerindeki F1, F2, F3 kuvvelerinin əvəzləyicisi neçə Newtondur? Demeli bize ne deyir? F1 plus F2 plus F3 cəminin neçə newton olduğunu tapmalıyıq. Bu bizim əvəzləyici qüvvə. Yaxşı. E burada görs vektor şəklində verilib. Vektorların cəmini necə tapılırdı? Əgər e, onlar ucuca yığılıbsa, onların cəmini tapa bilərəm. E bura diqqətlə baxsanız, baxın. F3-ün sonu ilə F2-nin başlanğıcı üst-üstə düşüb. O zaman bu F3 ilə F2-nin əvəzləyicisi. Bax bu F3 ilə F2-nin əvəzləyicisi nə olmalı? Birincinin başlanğıcından sonuncunun sonuna çəkilən vektor. Bax bu olmalı. İ e, bu çəkdim vektor F1-ə bərabər deyilmi? Deməli baxın F2 ilə F3-ün cəmi F1 verdi. O zaman F1 üstə də F1 nə olar əvəzləyici? 2F1 vermiş olar. Yəni burada da bir dənə 20 var. X də eyni istiqamətdə toplanır və y-kün 40 N-u vermiş olur. Doğru cavab olar A variantı. Baxırıq 3-cü suala. Düz xəttli hərəkət edən cismin sürətinin cismin sürət-zaman qrafiki verilmişdir. Buna əsasən cisim Yolun 1-ci yarısına neçə təmiyyətə getmişdir? 1-ci yarısı. Bax burada belə bir üsuldan istifadə edirəm. Burada e, sahə tapmalıyam, təbi yol deyirsə sahə tapmalıyam. Və bu sahəni biraz daha sadələşdirib, e, x sahəsini, yəni üçbucaq sahəsini x deyirəm. Kvadrat sahəsinə isə 2x deyirəm. Və bu şəkildə bu məsələni həll edəcəm. Bax indi bax, burada üçbucaq var, bura x. Təbii, birinci göstərəm. Biz haranın sahəsini tapmalıyıq. Bizim tapacağımız sahə qrafikin altında qalan sahədir. Yəni baxın, bu rəngli deyim hissələr ki var. Bax buraların biz sahəsini tapmalıyıq. Bu cismin 4 də müddətində getdiyi yol bütün bu fiqurun sahəsidir. İndi gəlin bunları işarə edək. Bax məsələn bura üçbucaq sahəsinə x deyirəm, kvadrat sahəsi 2x. O zaman bura da 2x, bura da 2x, bura, da 2X, bura da x. Düzdür? Bu cisim o zaman toplam ne kadar yol gedib 4T müddetine? X, 2X, 3X, 5X, 7X, 8X. Bu cisim 4T müddetine 8X yol gidip. E desen ki yolun birinci yarısı. Yani yolun birinci yarısı. Şimdi bu cisim 8X bütün yoldu. Birinci yarısı o zaman 4X olur. Götürüp 2T desen yanlıştı Çünkü bu cisim beraber sürekli hareket etmiyor. Değişen sürekli hareket ediyor. Biz tapmalıyız ki 4X müddeti ne kadar vakte gidiyor? O zaman... düz e, şəkildə 4x-ın harada olduğunu təyin edək. Bax, bura x, bura 2x, oldu 3x, düzdürmü? E burada 2x var. Yəni 2T müddətə qədər, bax 2T müddətinə qədər bunun getdiyi yol 5x olur. Bizə lazımdır 4x. E bu T ilə 2T aralığında sabit sürətlə gedib, düzdürmü? Yəni sabit sürətlə 2x-i T müddətə gedibsə, sabit sürətlə 2x'ı t müddətə gedibsə, x'ı nə qədər vaxta gedər? Bunun yarısına gedər. Düzdür mü? Bax, buradaki sürəti görürsün v'dir. Düzdür mü? Yəni, v vur t 2x'a bərabərdirsə, bizə x yol lazımdır. O zaman nə olur? v vur t bölü 2. Yəni, bu t 2 t aralığının yarısında, yarısında x qədər yol getmiş olacaq. O zaman, bax, 4x'ı getmiş oldu. Düzdür mü? Bax, x, 2x, burada x. Nə oldu? 4x. Nə qədər vaxta getdi? T bura, yarım da bura. Yəni 1.5 T müddətə yolun 1-ci yarısına getmiş olarlar. Doğru cavab olar A variantı. Baxıram 4-cü suala. D k nöqtəsindən sərbəst buraxılan cisim L nöqtəsindən 20 m/s sürətlə, M nöqtəsindən 30 m/s sürətlə keçib N nöqtəsinə 40 m/s sürətlə dəyir. Buna əsasən hL-in hMN-ə nisbətini tap. Demə nə baxın, sərbəst buraxlanıb idi. Bunun başlanğıc sürəti 0-dır. L nöqtəsindən buradan 20 ilə keçir, buradan 30-la keçib və yer səthinə 40 metr/saniyə sürətlə dəyib. Yaxşı. Sərbəst düşən cisimlərdə gedilən yolu biz necə tapırıq? Deyirik ki, məsələn bu sərbəst düşən cismin sürəti burada 20 olubsa, demək ki, burdan bura gedər 2 saniyə zaman keçib. Yəni burada sürəti 10 olub, sonra 20, sonra 30, sonra 40. ve serbest düşen cisimler de ilk saniyede 5 metre gelir. Sonra 15 metre gelir. Bak burada sürat 20 ise burada 25 metre gelecek. Burada 30 ise burada 35 metre yol etmiş olur ve gelip yere değir. O zaman elem uzunluğu bak bize değil h elemin h emine nispetini tapın. Elim elem uzunluğu ne kadar oldu? 25 metre. Emin uzunluğu ne kadar oldu? 35 metre. O zaman bunların nispeti. İ e, biz bunları beşik ixtisar etsək nisbət 5/7-ni vermiş olar. Doğru cavab olar D variantı. Baxırıq 5-ci suala. Dair şəkildəki sistemdə R və 2 radiusu təkərlərin mərkəzləri eyn olub bir-birinə yapışmışdır. P cisminin 15 PR qədər yuxarı qalxması üçün təkərlər ox istiqamətində neçə dövr etməlidir? Deməli bu görürsüz tərpanmaz blokdur. Bu zaman biz bunu 15 PR qədər yükü Yukarı kaldırmak istedikçe Yani yükün gittiği yol 15 pier Olması için Demek ki ipi de 15 pier kadar çekmek lazım Bak burada ip de 15 pier kadar Çekilmelidir yani yol e, Yaxşı, Burada 2 tane sistem var İçi çekeceğim düzdür mü Burada e, Bu Büyük Disk de buna teker diyelim Bu büyük teker İrallama hareket edilecek bu irallayacak ve içerideki de onunla birlikte ilerlediği zaman ip de onun üzerine dolanmış oldu. Çünkü ip mesela buradan bağlıdı, İp onun üzerine dolanmış oldu. Şimdi mesela çöldeki bu büyük teker bir tam dövrettiği zaman, bir tam dövrettiği zaman ne kadar yol yetmiş olur? Bunun yarıçapı iki yer olduğundan bir tam dövürde iki pi virüsün iki yer kadar yol gelir. Şimdi en sayda dövr ederse bu kadar yol gider. O zaman içerideki de bir tam dövreden de ip bunun ucuna. 2P vurulsun R er qədər dolanar. N sayda dövr edərsə vurulsun N sayda dolanmış olacaq. Bax bu ikisi birlikdə bu ipi 15P er qədər çəkmiş oldu. Çünki həm irəliləyir, həm də fırlanır onun üzərinə. Yəni irəlləmə hərəkəti də var, fırlanma da var. O zaman burada ikisinin birlikdə gedəcəyi yol 15P er olacaqsa. Deməli yazmalıyam o zaman 2P vurulsun 2R er vurulsun N üstəgəl 2PR er vurulsun N bərabər olmalıdır. 15 PR. Buradan eee nə deyək? 2 PR-i mötərizə xaricinə atsam, mötərizə içərisinə qalır 2n + n = 15 PR. Düzdürmü? İndi buradan eee bu PR-ləri ixtisar eləsən, bura 3n. 3n-ni də 2-yə vursam 6n = 15 olur. Deməli n buradan 15 böl 6 olar. 15 də 6-ya vuranda 2.5 edər. Demək 2.5 dövr etməlidirlər ki 15 p-yə qədər yük qaz. Doğru cavab olur B variantı. Baxırıq 6 nömrəli suala. Deyir eyni bölməli bir cins KL çubuğunun çəkisi 2p. Deməli bu çubuğun çəkisi 2p-dir. Tam mərkəzindən aşağıya doğru 2p-sini çəkirəm. Və sonra nə deyir? Tərpənməz blokdan keçirilmiş ipin uclarına çəkisi 4p və 3p olan y və z cisimləri asılmışdır. Sistemin şəkildəki kimi tarazlıqda qala bilməsi üçün x cisminin çəkisi neçə p olmalı idi? Deməli, sistem tarazlıqda qalmalıdır. İndi <laughs> baxın burada bu z cismini aşağıya doğru 3p çəkir. Y-i isə aşağıya doğru 4p çəkir. Düzdürmü? Deyir, sistem tarazlıqda qalmalıdır. Əgər e, sistem necə tarazlıqda qala bilər? İndi baxın, bu z cismi burada tarazlıqda qalmalıdır, düzdürmü? İbuz e, zətin burada tarazda qalması. Deməli aşağı çəkən 3Pdirsə, yuxarı çəkəndə 3P olmalı. Yəni bu ipdəki gərilmə də 3P olmalı. Eyni ipdə eyni gərilmə varsa, bu ipdəki gərilmə qüvvəsi də o zaman 3Pdir. İndi y cismi necə tarazda qala bilər? Buna aşağı çəkən 4P, yuxarı çəkən 3Pdir. Demək ki, burada bu çubuğun cisim üzərindəki reaksiya qüvvəsi də P-yə bərabər olmalıdı ki, bu tarazda qalsın. İndi bax Bu çubuq cisimə y cismindən P ilə təsir edirsə, o zaman cisim də bu çubuğa P ilə təsir etmiş olacaq, düzdürmü? Cisim çubuğa. Bax bu 4P y cisminin çubuğa təsiri deyil. O 4P Yer tərəfindən o cismə təsir edən ağırlıq qüvvəsidir. Bizə isə lazımdır ki, həmin o y cisminin çubuğa olan təsiri, o çubuğa olan təsirdə reaksiya qüvvəsinə bərabərdir. Yəni çubuq cismə P ilə təsir edirsə tarazda qalması üçün, yəni yuxarı 4P, aşağı 4P olsun, o zaman çubuq e, cisim də çubuğa P ilə təsir etmiş olur. Bax biz bu P-dən istifadə edirik. İndi bu nöqtəyə nəzərən momentlər qaydasını yazacağıq. Burdakı x-in qolu 2. Azraq x vur 2 bərabər. Bax burada 2p çubuğun çəkisi var. Bunun qolu 1dir. 2p vur 1 üstə gəl y-nin çubuğa göstərdiyi təsir p idi və qolu nə qədər olur? 1 2 3 4 dama. O zaman buradan 2x = 2p + 4p-dan 6p. Deməli x buradan olur 3p. Doğru cavab B variantı 3p. -di. Bağırıq 7 nömrəli suala. Akın sürəti 6 metr böl saniye olan çaya k nöqtəsindən şəkildə kimi suya 5 metre böl saniye sürete dahil olan üzgüçü karşı sahilde k nöqtəsindən neçe metre araldı bir nöqtədən çıkar. Deməli yani buradan neçe metre aralda bir nökteden çıkacak. E biz e, bunu ne edirik? bize verilen sürete əvvəlcə bir iki toplanana ayırak. Bak bu bizim figü toplananımız olacak ve x'ımız bu da bizim şargülü toplananımız olacak ve e, Vx dediğimiz bu cağa konşu olan tarafta. Konşu ne olur? Kosinus. Demek bura olacak. V vur. Kosinus 37 derece. Orada ne olur? 5 vur. Kosinus 37 de 0 onda 8 de. 5'i 0 vurduğumuz zaman Vx'i buradan 4 alır. Vy ise V vur sinus 37 de. O da 5 vur 0 alttan. Burada 3 olur. Şimdi biz bu meselelerden her yanında neydi? Çayın enini tapanda deyirdik. Şagulü topağını zamana vururuk. Herhangi hansı bir qarşı sayında getdiyim məsafəni tapandisa qayığın və ya üzgüçünün sürətinin x toplanının çaya nəzərən sürətini zamanı vurur. İndi bizim çayın eni 24 m-dir. Bərabər. V y'miz 3 * t. Hər hansı bir məsafə nə qədər olacağını bilmirəm. S, yəni bunun sağa doğru gedəcəyi yolun nə olduğunu bilmirəm. S-dir. Niyə özdə sağa doğru çəkdim? Çünki deyə bilərsiniz ki, bəlkə solda bir yerdən çıxacaq. Yəni bu normal olaraq çıxmaq istədiyi yer buradır bəlkə də burada solda bir yerdən çıxmalıdır. Niyə? Çünki çayın sürəti bunun üfüqi toplananın sürətindən böyük olduğundan çay onu sağa doğru öz istiqamətində müəyyən qədər aparacaq. Onun üçün məsafə sağda bir yerdə olacaq. İndi is baradır. Yaxşı, x-in çaya nəzərən sürəti nədir? Baxın indi. Burada x toplananı sağa doğru 6 edadır. Çayın sürəti sağa doğru 6. X toplananı isə sola doğru 4-dür. Bunlar bir-birinin əksidir çay məsələlərindəki sonda nəyidirik? Çıxırıq. 6 - 4 olar. 2 vurulsun t-ya. Mən yuxarıdan t-ni ala bilərəmmi? 24 bölüt edir 8 saniyə. Düzdürmü? Deməli qarşı sayıl 8 saniyə çıxıb. Gətir aşağıda yerinə yazsam 2 vur 8 edir 16 metr. Deməli qarşı sayıl da çıxmaq istədiyi perpendikulyar olaraq göstərilən k nöqtəsindən 16 metr sağda b nöqtədən çıxmış olacaq. Doğru cavab olur b varı. Baxırıq 8 nömrəli suala. Bərabər kütləli 8 eyni bölmədən ibarət çubuğun el ucundan 2 bölmə öz üzərinə qatlanarsa ağırlıq mərkəzi yerini neçə bölmə dəyişər? Deməli, bərabər kütləli. O zaman gəlin hər birinə P deyək. Hər birinin çəkisi P olsun. İ e, bumun hər birinin çəkisi P-dirsə. O zaman 8 bölmə olduğundan çəkisi 8P olur və ilk başda ağırlıq mərkəzi tam ortadadır. Bax, 8P-miz burdadır kənarlardan 4-4 uzaqlıqdır. İndi deyir ki, burada kenardan 2 bölmək qatlanıb üzərinə əlavə olacaq. Yəni sağdan ya da soldan eləyə bilər. Deyir ki, el ucundan 2 bölmə götürür. El ucundan 2 bölməni götürür. Bunun üzərinə qatladığım zaman o zaman belə bir vəziyyət almış olacaqlar. Düzdürmü? Bax, eldə artıq bu 2 bölmə yoxdur, gətirib üzərinə qoydu. E bunun hər birinin çəkisi P P P deyil də. Demək ki, bax indi burada sağ tərəfdə də 4 dənə p oldu və sol tərəfdə də yenə 4 dənə p-miz var hal-hazırda. İndi yaxşı, burada sağdakı bu 4 p-nin ağırlıq mərkəzi aşağı düşəcək, tam ortalarına düşəcək. Burdan aşağı doğru 4 p olacaq. Soldakı 4 p-nin də ağırlıq mərkəzi düşəcək tam ortaya. Burada da 4 p olacaq. E hər iki tərəf 4 p, 4 p olduğu üçün bunların ağırlıq mərkəzi, yəni bax bu 4 p ilə bu 4 p-nin ağırlıq mərkəzi hara düşməli? tam ortalarına düşməlidir, düzdürmü? Bu 4 p-lərin aralarında neçə dama var? Baxın, 1, 2, 3 dama var, düzdürmü? O zaman bu 4 p-lərin ağırlıq mərkəzi 1.5 uzallığa düşməli. Yəni hara gəlib düşəcək? 1.5 uzalı olsa, 1 bir, bir də yarım. Bax, ikinci halda artıq ağırlıq mərkəzimiz gəlib bax bura düşür. 8 p burada olur. Əş nə qədər yerini dəyişdi? İlk başda bu nöqtədə idi. İndi bu nöqtəyə gəldi. Yəni 0.5 dama yerini dəyişmiş oldu. Düzdürmü? 0.5 dama dəyişdi. Yəni 1/2 dama yerini dəyişmiş olar. Doğru cavab olar B variantı. Baxırıq 9-cu suala. Deyir ki, üfüqi səth üzərində dayanan, bax, dayanan 12 kq kütləli cisimlə səth arasındakı Sürtünmə əmsalı 0.5-dir. Cismə şəkildəki kimi üfüqi istiqamətdə 50 N qüvvə ilə təsir göstərdikdə cisimlə cismə neçə N sürtünmə qüvvəsi təsir edir? Deməli bax bu cisim dayanan cisimdir. Yəni ilk başda bu cisim sükunətdə idi. Yaxşı. İndi belə bir şey tapaq. Məsələn bu cisim deyək ki, indi biz bu cismin 50 N qüvvə ilə hərəkət edib etmədiyini bilmirik. Bunu necə təyin edə bilərəm? Mən bu cismə təsir edən sürtünmə qüvvəsini tapacağam. Əgər təsir edən hal-hazırda ki, dartı qüvvəsi olan 50 N, həmin o tapdığım sürüşmə sürtünmə qüvvəsindən böyükdürsə, demək ki, bu cisim hərəkət edir. Əgər kiçikdirsə, demək ki, hərəkət etmir. Yəni bunu düşünürəm. Yaxşı, sürtünmə qüvvəsini tapaq. Bax, bu cismə təsir edən burdakı sürtünməni tapmaq istəyirəm. E, sürtünmə qüvvəsinin düsturu nə idi? sürtünmə əmsalı vur reaksiya qüvvəsi. Bunun aşağıya doğru ağırlıq qüvvəsi 120 N. Demək ki, bu səthin reaksiya qüvvəsi də 120 N-a bərabərdir. Aparıb yerə yazarsam 0.5 vur 120 = 60 N. Deməli nə aldım? Təsir edən sürtünmə qüvvəsi, sürüşmə sürtünmə qüvvəsi 60 N-dur. E, yaxşı, sürüşmə sürtünmə qüvvəsi 60 N-dursa O cismə 50 N darlıq qüvvəsi təsir etdiyimiz zaman o cisim hərəkət edərmi? Etməz. Çünki bax, sükunətdə olan cisimlərdən söhbət gedir də. Sükunətdə olan cismi hərəkət etdirmək istəyirsənsə, təsir edəcəyin darlıq qüvvəsi sürtünmək qüvvəsindən sürtünmə qüvvəsi böyük olmalıdır. Yəni hərəkət müddəti boyunca, yəni hərəkətə başladıqdan sonra müəyyən bir zaman sonra sürtünmə darlıqdan böyük ola bilər. Bu normal bir şeydir. Amma hərəkətə başlatmaq üçün mütləq dartı sürtdürmədən böy olmalı. Amma bizdə təsir edən sürtdürmə 60 N oldu, dartı isə 50 N. Demək ki, bu cisim hərəkət etmir. Bu cisim sükunətdədir. Sükunətdədir. Yaxşı, sükunətdə olan cismə təsir edən sürtdürmə qüvvəsi nədir? Sükunət sürtdürmə qüvvəsidir. Buna sükunət sürtdürmə qüvvəsi təsir edir. Yaxşı, sükunət sürtdürmə qüvvəsində nə olmalıdı? Həmişə dartıya bərabər olmalı. İdarı e, 50 N-dursa, demək ki, bu sürtünmə qüvvəsi də 50 N-dur. Yəni cisma təsir edən sürtünmə qüvvəsi hal-hazırda 50 N-dur. Doğru cavab olur D variantı. Baxırıq 10 nömrəli suala. Şəkildəki X, Y, Z, T dişli çarxlarından X və T eyni mərkəzlidir. Sistem hərəkətli olduğu zaman aşağıdakı ifadələrdən hansıları doğru olar? Deməli, bunlar görürsüz, baxın x, t və z. -di. Bunlar bir növ bir-birinə bağlılıqlar, yəni bir növ bunlara biz qarşılıq ötürmək kimi vaha bilərik. Yəni bunların sürəti, bax x-ın, t-nin və z-in sürəti bir-birinə bərabər, y-nin də da dursur. X-ın isə x-la t isə bir disk təşkil edir, yəni bu şəkildə baxırıq. İndi nə deyir? Z və y dişli çarklarının bucaq sürətləri eynidir. Z-in və y-nin Baxın indi gəlin biz burada. Biz bunların sürətlərin eyni olduğunu bilirik. Yəni y-nin sürəti t-yə bərabərdir. t-nin sürəti də z-ə bərabərdir. Bunu bilirik. İndi bucaq sürətləri arasındakı əlaqəni necə alarıq? Baxın ilk başda gəlin y-nə t arasındakı bucaq sürətinə baxaq. E bucaq sürəti nə oldurdu qayış dötürmələrdə? Sürətlərin E, bucak bucaq nispeti nisbəti radiusların ters nisbəti olur. Deməli, Y'in bucaq sürətinin, T'nin bucaq sürətinə nisbəti nə olacaq? T'nin radiusunun, T'nin radiusunun, Y'nin radiusuna nispet olacaq. E, burada T'nin radiusu 3 erdi. Y'nin radiusu isə 3 er bölünsün idi. Bunlar gedərsə, deməli, nisbət 2 olur. O zaman Y'nin bucaq sürəti, T'nin bucaq sürətindən 2 dəfə böyle oldu. İndi T ilə də Z arasına baxaq. Və bu T ilə də Z bir növ qarışdırıldırmadı. T ilə Z-a baxsam yenə eyni qayda. T-nin bucaq sürətinin Z-in bucaq sürətinə nisbəti Z-in radiusunun T-nin radiusuna nisbətidir. Yaxşı, gəy qoyaq yerinə. Z-in radiusu 2-dir, T-nin radiusu 3-dür. Bunlar gedərsə qaldı 2/3. Deməli buradan Z-in bucaq sürəti nəyə bərabər olur? 3T. 3 də nə T-nin bucaq sürətinin yars, yani 1.5. İndi yaxşı, bunlar bir-birinə bərabər olarmı? Bax, y t-dən 2 dəfə böyük, böyükdür. z isə t-dən 1.5 dəfə böyükdür. E bərabər olmaları üçün x də t-dən eyni qədər böyük olmalı idi. Demək, bir doğru deyil. Sonra y və t dişli çarxları üzərindəki a və b nöqtələrinə xətt sürətləri eynidir. Bax, y-nə t-nin üzərindəki a, v, a və b. E bunlar qarşılıq ötürmədir. Sürətlər eynidir. Doğrudur. Y və Z dişli çarkları əks istiqamətdə fırlanır. Yaxşı bax. Tutaq ki, biz Y-i saat əqrəbi istiqamətində döndərsək, T saat əqrəbinin əksinə dönər. T saat əqrəbinin əksinə dönürsə, Z yenə saat əqrəbi istiqamət. O zaman Y və Z X-i də saat əqrəbi istiqamətinə dönür. Əks istiqamətdə dönmürlər. Bu da yanlış. Doğru cavab yalnız 2, yəni E variantı doğru cavabdır. Baxırıq 11 nömrəli suala. 60 N qüvvənin təsiri ilə k sərtlikli yay x qədər uzanır. Bir-biri ilə paralel birləşdirilmiş eyni k sərtlikli 2 yayı neçə N qüvvənin təsiri ilə yenə x qədər uzanır? Deməli, bir yaydakı elastiklik qüvvəsi nəyə bərabər olur? Yayı nə qədər qüvvə ilə dartırıqsa və ya nə qədər qüvvə ilə sıxırıqsa, o qədər uzanır. O zaman birinci yaydakı elastiklik qüvvəsi 60 N-dur. Yəni birinci yay üçün kx hasilə 60 N-a bərabərdir. Değil i̇ndi bir-birilə paralel birləşmiş eyni kəsrli 2 yay, indi 2 yayı bir-birilə paralel birləşdirdimsə kəsrli 2 yaylar. Buranın sərtliyi nə olur? Toplanır 2k. İndi deyir ki, sərtliyi 2k olan yayı yenə x qədər uzatmaq üçün nə qədər qüvvə tətbiq etməliyik? Tətbiq edəcəyimiz qüvvə həmin yaydakı elastikli qüvvəsi qədər olur. Yəni 2x nəyə bərabərdirsə, o qədər qüvvə lazımdır. İndi burdan sonra mən F-i tapmaq üçün nə etməliyəm? Baxın, burada kx hasili nəyə bərabərdir? 60 N-a. Gətirib kx-in yerinə 60 yazsam 2 vur 60 = F olur. Deməli F burdan 120 N-u vermiş olacaq. Doğru cavab olar E variantı. Baxırıq 12 nömrəli suala. Sürtünməsiz üfüqi səth üzərində bloka bağlanan k vəliz cisimləri bloka təsir edən 24 N qüvvənin təsiri ilə hərəkət etməyə başlayır. Qarşı cismi, L cismi ilə yan-yana gəldikdə sürəti 18 metr/saniyə olursa, başlanğıcda onlar arasındakı məsafəni tap. Deməli, ilk başda sükunətdədirlər, düzdüm? Və digər cisimlərin uzunluğu və blok çək nəzərə alım. İlk başda sükunətdə qalırlar. Biz bloku 24 N güvə ilə çəkiriksə, o zaman bu iplərin hər birində eyni qədər gərilmə olacağından, yəni eyni ipd olduqlarından. Demək ki, L cismini çəkən qüvvə olur 12 N. Eyni ilə K-nı da çəkən qüvvə olur 12 N. 12 12 ilə 24. O zaman biz bunların hər birinin təcilini tapa bilərik. Baxın. K-nın təcilini tapsaq, K-ya təsir edən qüvvə 12, K-nın kütləsi 1. F bölür m edirəm. K-nın təcili olur 12 m/s2. Elin də həcmində tapdığım zaman elə təsir edən qüvvə 12 N, elin kütləsi 3 kq, deməli elin təcil olur 4 m/s2. Yaxşı. İndi bunların yan-yana gəlməsinə deməkdir. Məsələn, bunlar necə yan-yana gələ bilər? E, biz F qüvvəsi ilə bloku çəkdiyimiz zaman, bloku çəkdiyimiz zaman. Məsələn, L cismi gəldi, çıxdı bura. L cismi gəldi bura. Elin getdiyi yol tutaq ki, oldu S qədər. O zaman k cismi də bura qədər gəlməlidir ki, yan-yana olsunlar. Deməli k cismi bax bura qədər olan bu x məsafəsini getməli. Plusdur bir də s qədər də yenə yol getməli ki, yan-yana gəlsinlər. Yaxşı, bunlar sükunətdən hərəkətə başladığıları üçün gedilən yol düsturu at kvadrat bölinə yazaram. Baxın. L üçün gedilən yolu yazsam, s-i yazsam, nə olur? L-in təcili, L-in təcili vurulsun elin e, belə deyək də zamanı. T kvadrat bölü 2. Zaman bu arada hər ikisi üçün eynidir. Çünki eyni anda hər ikisi de başlayıp yan yana gəl bilərsə, hər ikisi üçün geçen zaman eynidir. Bu oldu elin e, getdiyi yol. Yəni S beraber A T kvadrat bölü 2. Bu da ne olur? Elin təcili 4 olduğundan olur 4 T kvadrat bölü 2. Bu da oldu 2 T kvadrat. Bu elin getdiyi yol. K'nın getdiyi yol isə K, K həm S getməli, həm də X getməlidir. Yəni həm S'i gedir, hem de bu x'i getmeldi. O zaman bunun için de s plus x gettiği yol beraberdi. ak vurulsun t kvadrat bölünsün 2'ye. E bu da ne olur? Kanun tercih 12 olduğundan 12 t kvadrat bölü 2. Bu da olur 6 t kvadrat. İndi. Bunları bir yere yazarsa bak S'ini almışım 2T kvadrat. Getir bir yerine yazsam 2T plus X beraber 6T kvadrat. Demek X buradan neye beraber olur? 4T Ya şu bizde zaman yok. zamanı necə taparam? Bax, mənə bir şərt vermişdi məsələdə. Bunlar yan-yana gəldikdə k-nın sürəti 18 olub. K-nın sürəti 18 olub. O zaman mən k-nın nə qədər zamana yan-yana gəldiklərini taparam. Başlanğıc sürəti 0 idi. Başlanğıc sürət 0. K-nın təcilidir də 12 idi. 12 təcillə nə qədər zaman sonra sürəti 8 olar? Vk bərabərdir ak vurulsun t. Buradan 18 beraber k'nın təcili 12 vur t etsem. T buradan ne olur? 18 böl 12. Bunu da 6 ixtisar etsem. 3 böl 2 saniye. Demek ki 3 böl 2 saniye. Yani onda 1,5 saniye sonra bunlar yan yana gelir. T o zaman onda 1,5'dir. Gətirib yerine yazıram. X beraber 4 vur. 2 de 3'ün kvadratı. 4 de 9. 4 gelir. Olur 9 metre. Demek ki ilk başta aralarındaki mesafe 9 metrmiş. Doğru cevap olur. S var yandı. Ağrıq 13 nömrəli suala. Kütlələri 2m və 3m olan cisimlər eyni sərtlikli K və L yayları vasitəsilə sürtünməsiz maili müstəvi üzərində tarazlıqdadır. K və L yaylarındakı uzanmaların nisbəti. Yayın kütləsi nəzərə alınmır. İndi uzanmaların nisbətini təyin etmək istəyirəmsə, demək ki, bu yaylardakı elastiklik qüvvəsini bilməliyəm. Əvvəyhə e, də dediyim kimi, elastiklik qüvvəsi necə yaranır? Yayı nə qədər qüvvə dartırsa, o kadar elastikli kuvvet yaranır. İndi bunların sertlikleri eynidir. Her ikisinin sertliğine k diye. Bunun uzanması x k'dır. Bunun uzanması x il. Yaxşı. göstersek. Bu iki m kütleli cismi mail müstəvi üzerinde olduğu için aşağıya doğru ne kadar kuvvet çekir? 2 mg sinüs alfa çekir. Düzdü mü? E bu 3 m kütleli cisim de mail müstəvi üzerindedir. Bunu da aşağıya doğru ne kadar kuvvet çekir? 3 mg sinüs alfa çekir. Bakın indi. sadece K ya el yayına baksam, sadece el yayına baksam, bak bu yaya baksam, bu yayı aşağıya doğru ne çekir? 2 mc sinüs alfa. Demek ki bu yayda yaranan elastiklik güvesi olan kxl ne olmalı? Dartan güveye beraber olmalı. Demek ki kxl beraberdi 2 mc sinus alfaya. İndi geldik e, k yayına, k yayına. Bakın indi. Bu k yayını aşağıya doğru hem 3 m çekir, həm də onu 2m də aşağıya doğru çəkir. Yəni 2m-in də onu aşağıya doğru təsiri var. Çünki bu yaydakı elastiklik qüvvəsi də bu 3m aşağıya doğru çəkdiyinə görə bu yaydakı elastiklik qüvvəsi nə qədərdi? 2m g sinüs alfa. Demək ki, burdakı elastik, yəni kx k bax k, k vurulsun xk nə olur? Həm 3m g sinüs alfa, həm də 2m g sinüs alfa tərəfindən çəkildiyi üçün x-in cəmi qədər, yəni 5m g sinüs alfa qədər burada da bir elastiklik qüvvəsi yaranacaq. E bunların nispetini götürsek, bu arada bu x kaydı. Bize xk k bölü x e istiyor. E onu da bak. bak burada KX, k x k'nın k e nispeti ne olacak? K'daki 5 mg sinüs alfa'nın bölünsün 2 mg sinüs alfa'ya nispet. Buradan k'lar gitti. mg sinüs alfa'lar gelirse nispet 5 böl 2'ni vermiş olur. Doğru cevap 13 olar. B variantı. Baxırıq 14 nömrəli suala. Eyni kütləli bir-jins kublardan hazırlanmış şəkil 1, 2 və 3-dəki cisimlərdən ibarət sistemlər şəkildəki kimi fügiset üzərinə qoyularsa, hansı cisimlər tarazlıqda qalar? Deməli baxın, burada bizim tapacağımız şey budur. Hansının ki, ağırlıq mərkəzi o yer səthinə toxunan oturacağın içərisində qalarsa, o tarazdadır. Məsələn, birinci şəkildə bax, bunu alt oturacağı bura deyirmi? Əgər bunun bu cismin burdakı bütün olan digimlərin ağırlıq mərkəzi bu oturacağın içərisində qalsa, bu cisim tarazdadır. Amma bu 4 dənə kubun ağırlıq mərkəzi kənarı olarsa, o zaman bu cisim aşağı salar, tarazda qalmaz. Bizim axtardığımız budur. Ağırlıq mərkəzi alt oturacağda qalacaq mı, qalmayacaq? İndi baxın, deyir ki, eyni kütləli, yəni m m m m olsun. Bak burdakı bu 3 dənə kütlənin ağırlıq mərkəzi hara düşür? Tam ortalarından aşağıya doğru. Burada bir 3 MJ-miz var, düzdümü? E burada da bir dənə m, bunun da ağırlıq mərkəzi tam ortasından aşağıya doğru. Burada da bir MJ. Yaxşı, indi bu 3 MJ ilə MJ-nin ağırlıq mərkəzi harda olacaq? 3 MJ ilə MJ-nin ağırlıq mərkəzi bu təbi momentlər qaydasına görə. Bax məsələn kənarda bu şəkildə çəkim. Bura 3 MJ olsun. Bax bu da MJ-dir. Bunun ağırlıq mərkəzi harda olar? E bunun ağırlıq mərkəzi 3 MJ ilə MJ-nin ağırlıq ağırlıq qüvvəsi toplam nə qədər olur? 4 MJ, düzdürmü? Bu 4 MJ-nin məsələ harda olduğunu bilmirəm. Tutaq ki burdan çəkirəm 4 MJ. Təxmini olaraq bilirəm də. Bunu siz indi görsənəm, təxmini olaraq necə təyin edirəm? Ağırlıq mərkəzi kütlənin çox olduğu yerə yığılar. İ e, kütlənin çox olduğu yerdə burada 3 mJ tərəf olduğu üçün biraz ona daha yaxın olur. İndi bu mütənasibəti necə tapırıq? Bax, ikisinin birlikdə ağırlığı oldu 4 mJ. Və deyir ki, bu nöqtədədir. İndi bax, bu nöqtə nöqteyəy nəzərən moment təyin etdiyim zaman bunu taparam. Gəlin belə deyək, bu çubuğun ümumi uzunluğu da nə qədər olsun? Məsələn, olsun bunun uzunluğu e, 1 metr bəlkə. Uzunluğu 1 metrdir. E, bu məsafəni bilirəmmi? Bilmirəm. x O zaman bu nöqtəyə nəzərən moment alsa. Yazıram MJ * 1 = 4MJ * x-a. Düzdürmü? Bax burada MJ-lər gedər. X nə çıxır? 1/4. Deməli bu məsafə 1/4 qədər oldu. Düzdürmü? Ağırlıq mərkəzi 3MJ-dən uzaldığı 1/4 oldu. İndi bunu şəkil üzərinə tətbiq edərsəm, bax şəkil üzərinə tətbiq edərsiz. Baxın, bu nöqtə ilə bu nöqtə arasındakı məsafə nə qədərdi? Bax yarım buradır. Yarım da bura. Yəni 1 metrdir, düzdürmü? Edidik ki 3 MJ ilə MJ-nin ağırlıq mərkəzi 1/4 uzaqlıqda olmalı. Baxın, bura 0.5-dir. 1/4 nə deməkdir? 0.25. Yəni 0.25 isə bu 0.5-in də yarısı. Bax, bura da olacaq artıq 4 MJ. Demək ki, bu cisim nə olar? Aşmaz. Çünki ağırlıq mərkəzi al toturacağın içərisində qaldı. Bu cisim aşmayacaq artıq. Birincisi aşmaz. Yəni bu tarazlıqda qalar. Keçdim ikinci. Yenə eyni. Baxın indi. Hər birinin kütləsi m, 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 m budur. Bax burdakı 3 dənənin ağırlıq mərkəzi, yəni bu və bu və də bu. 3 dənənin ağırlıq mərkəzi hara düşür? Tam ortadan aşağıya doğru 3m-iş. E, kənarda burda 2 dənə m qaldı. Bunların da ağırlıq mərkəzi düşür burdan aşağıya doğru 2m-yə, düzdürmü? Yaxşı, bunları birləşdirən xətt üzərində bu ikisinin ağırlıq mərkəzi yerləşir. Hard olacağını bilirəm mi? Bilmirəm. Ama toplam 5 mj olduğunu bilirəm. Gəlin bu nöqtəyə nəzərən momentler qaydasını tətbiq edək. İndi buranın uzunluğu nə qədərdi? Baxın, bura yarım, burada yani bura 1. Yəni bura 1.5-dir, düzdü mü? O zaman bu nöqtəyə nəzərən moment alsam. 2 mg-nin onda 1.5 beraber 5 mjnin nin golü x bilmirəm. Buradan mj'ler lər 5 mj beraber olacak 3-ə e o zaman 5x daha doğrusu beraberce 3'e. x ne olacak? 3 böl 5. Yani 0 onda 6. Bak 0 onda 6. Dikkat edin. Burası 0 idi. Düzdü mü? 0 burdan buradan kenara düşmüş olacak artık 5 imiş. Düzdü mü? Demek ki bu ne olar? Aşar. Bu tarazlıkta kalmaz. Bu aşacak. Sonra keçtik 3-cüye. 3-cü Üçüncü yine kütüllerimizi yazalım. M, M, M. Bu da M. Bu da M. Bu da M. budem, budemdir, budemdir. Yaxşı, bax, burada bu 4-dənənin ağırlıq mərkəzi düşür tam ortalarından, tam ortadan aşağıya doğru 4 imiş. Düzdürmü? Bura oldu 4 imiş. Daha sonra bu kənardakı 4-dənənin ağırlıq mərkəzi də düşür tam ortadan aşağıya doğru. Bura da 4 imiş. İndi hər ikisi 4 mm-də 4 mm olduğu üçün bunların ağırlıq mərkəzi tam ortalarına düşməlidir. Yəni 8 mm tam ortada olmalı. E bura nə qədərdi? Bax bura 0.5 idi, bura da 1. Yəni 1.5 idi. 1.5-in ağırlıq mərkəzi hara olacaq o zaman? Tam ortası 0.75-ə, düzdürmü? Bax, yani, bax bura 0.5 idi, 0.75. Yəni bax bura gəlib düşür. E, nə oldu? Alt oturacaqdan kənarda oldu. Demək ki, bu da tarazıda qalmaz. Bu da aşağıca. Bizdən nəyi soruşurdu? Hansıları tarazlıqda qalar? Yalnız birinci cisim tarazda qalacaq. Onun ağırlıq mərkəzi oturacağını içərisində oldu. Doğru cavab olar D variantı. Axır 15 nömrəli suala. Cismin təcilinin ona təsir edən qüvvədən asılı qrafiki verilmişdir. Buna əsasən cisimlə səth arasındakı sürtünmə əmsalını tap Deməli baxın, burdakı qiymət e, deyirik ki, sürtünmə qüvvəsidir. Niyə? Çünki bu nöqteyəyə qədər bu cismin təcili 0'dır. Sıfırdır. Təcil 0'dsa, demək ki, bura qədər bu cisim hərəkət etməyib. E, da artıq qüvvəsi 4 N olduqdan sonra hərəkət edir. Yəni da artıq qüvvəsi 4 N-i keçəndən sonra artıq bu cismin görürsüz ki, burada təcili yaranmağa başlayıb. Demək ki, 4 N bu cismə təsir edən sürtünmə qüvvəsinin maksimum qiymətidir. O artıq bizim üçün sürtünməlidir. Çünki cismi hərəkət etdirmək üçün da artıq güc sürtünmədən böyük olmalı idi. Bu 4 N-a qədər bu cisim hərəkət etməyib. 4-dən sonra hərəkətə başlasa 4 N sürtünmə qüvvəsi olur. Bu nöqtədə gəlin bir da artıq gücəsi deyək. Burada bizim tərcimiz. Bizə deyir sürtünmə əmsalını tap. Əgər e, sürtünmə qüvvəsini bilirəmsə sürtünmə əmsalını taparam. Necə taparam? Sürtünmə qüvvəsinin düsturu nə idi? μn, yəni reaksiya qüvvəsi. Bu da olur μmg. O zaman mənə kütlə lazımdır. İndi kütləni necə tapıram? Baxın, bu bucağın, bu bucağın qarşı katetini bitişik katetə böldüyüm zaman nə verir mənə? Tangens alfa-nı, düzdürmü? Yəni tangens 37 dərəcə nədir? Qarşı katetdir. E, bunun qarşı kateti təcildir. Təcildir. Bitişik katetdirsə bura, yəni F+ - F sürtünmə olan hissəsə F+ - F sürtünmədir. Yaxşı, biz Newton 2-ci qanununu tətbiq etsək, F+ - F sürütmə = MA dursa. Burdan M nəyə bərabər olurdu? F+ - F sürütmə bölünsün A-ya. E bunun tərsidirsə, deməli bu 1 böləmdir, də, düzdürmü? O zaman tangens 37 dərəcə 1 böləmə bərabərdir. Yə e, qoyaq yenə, 1 böləm bərabər. İndi tangens 37 nəyə bərabərdir? Tangens 37 dediyimiz sinus 37 dərəcə bölünsün kosinus 37 dərəcədir. Bu da nedir o zaman? 0.6 böl 0.8. Yani 6 böl 8. Şimdi bak 6 böl 8 1 böl M'di ise. M dedi tersi. 8 böl 6 kilogram. Kütlerini tapdım mı? Aparıp sürtünme qüvvəsində yerine yazıram. Sürtünme qüvvəm 4 beraber. Mü vur. 8 böl 6 vurulsun ona. Buradan da 24 beraberdi. 80 müye O zaman mü buradan olur. 24 böl 80. Yani onda 3'ü. vermiş olur. Doğru cavab olar C variantı. Baxırıq 16 nömrəli suala. K nöqtəsindən hürri istiqamətdə 50 m/s sürətlə bucaq altında atılan cismin L nöqtəsindəki sürətinin şaquli toplamı 20 m/s olmuşdur. Buna əsasən KM arası məsafə neçə metr olar? Havanın müqavimət gücü nəzərə alınmır. Deməli Ə kan nöqtəsindən hüquq istiqamətində 50 m/s sürətin atılan cisim. Bunun burada başlanğıc sürəti 50-dir. Deyir ki, bu nöqtədə, bax bu nöqtədə L nöqtəsi buradadır. Bu nöqtədə bu cismin sürətinin şaquli toplananı Vy-i 20 olub. KM arası məsafəni tap, bax buranı tapmalısan. Hərif düşmür burada. K-y arası məsafəni tap. K-y arası məsafə bunun uçuş məsafəsidir, düzdürmü? Yaxşı, uçuş məsafəsini necə tapıram? Uçuş məsafəsini tapmaq üçün bu cismin üfüqi toplanamını həmin nöqtəyə qədər gedəcək, həmin nöqtəyə qədər olan uçuş müddətinə vurmalıyam. İndi bunun uçuş məsafəsini tapmaq üçün deməli dedik bizə Vx lazım və t uçuş lazımdır. Baxın indi bu Burası bizim maksimum indirimimiz. Yani bu noktada olduğu zaman ne olur burada? Burada yalnız üfügü toplanan olur. Düzdür mü? Burada şagülü toplanan 0 olur. Demek ki şagülü toplanan bu noktada 0'a beraber buradan buraya gelene kadar. Bak buradan buraya gelene kadar. Ne kadar zaman geçir? Şagülü toplanan burada 0'dı. Burada ise 20. O zaman bu noktadan bu noktaya gelene kadar geçen zaman demeli 2 saniyedir. maksimumdən L nöqtəsinə qədər 2 saniyə zaman sərf edib. Çünki sərbəst düşmə hərəkətidir, dəyilə bilər şaquli istiqamətdə. Başlanğıc sürəti 0, neçə saniyə sonra sürə? sürət 20 olar? 2 saniyə sonra bunun sürəti e, 20 olacaq. İndi e, mən nar burda bu bıçağı yazmağadan çıxıb bu bucaq 37 dərəcədir. <coughs> İndi 37 dərəcəyə görə həll edirik. E, Bu bucağı 37 derece verdik. Demek yani burada bizim şagülü toplanımız gördüğünüz gibi 20'dir ve dedik ki bu cisim maksimum indirdikten bu nokta 2 saniye gelir. Şimdi o zaman bucağımız məlumdursa biz bu cismin atılan andaki süratlerinin üfüqi ve şagülü toplanını tapırıq. Vx'imiz ne olur? V0 kosinus alfa. Vy'imiz ne olur? V0 sinus alfa. Düzdür mü? E bizim Vx'imiz V0 vur kosinus alfa olduğundan demeli yani bu olacak 50 vur. Kosinus 37 derece. Kosinus 37 de 0 onda 8. Demek ki Vx'i buradan alırıq ki 40 metre bölü saniye beraber. V y v sinüs alfa olduğundan V y ise buradan alırıq ki 50 vur 0 8'den burası olur 30 50 vur 0 alttan olur 30 metre bölü saat. İndi bu cismin atılan anda şagulu toplanı 30'dur. Tamam o zaman neçə saniye sonra bu cisim maksimum hündürlüyə çatır çünki atılan anda sürətinin şaquli toklanının 30 olduğunu maksimum hündürlüyə çatana qədər bu 30 sıfır olacaq. O zaman e, şaquli toklanının 30dusa, demək ki 3 saniyə sonra sürəti 0 olar. İndi L nöqtəsinə görə neçə saniyə getdi? Bax bu cisim maksimum hündürlüyə 3 saniyə, maksimum hündürlükdən də L-ə 2 saniyə. Demək ki bunun uçuş müddəti oldu 5 saniyə. Bax uçuş müddəti L nöqtəsinə qədər oldu. 5 saniye. İndi bunun el uçuşunu tapaq. Deməli bizim üfüqü toplananımız 40 Ve zamanda 5 saniyədir. Demek ki bu 200 metre uçuş məsafəsi edəcək. Yəni KM arası 200 metrə bərabərdir. Doğru cavab olur B variant. Baxırıq 17 nömrəli suala. V0 başlanan sürəti ilə atılan oyuncaq maşın şəkildəki trajektoriya üzrə cismin edir. Cismin LMN nöqtələrindən keçdiyi anlarda Yolun cismə etdiyi təsir qüvvələri arasındakı əlaqə necə olar? Deməli bu maşın burdan keçdiyi zaman, yəni bir V sürəti ilə keçdiririk. Bu nöqtədə bu cismi aşağıya doğru MJ ağırlıq qüvvəsi çəkir və burada bu sətin bir reaksiya qüvvəsi var, NL deyək. Bizdən bunu istəyir. İndi baxın, bu bir çevri üzrə hərəkətdir. Çevri üzrə hərəkətdə əvəzləyici qüvvə nə olmalımışa? mərkəzə doğru yönəlməlidir, düzdürmü? Əvəzləyicinin mərkəzə doğru yönəlməsi bu da mərkəzə qaçma qüvvəsidir. Yəni bu qüvvə cismə təsir edən çevri üzrə hərəkətdə qüvvələrin əvəzləyicisidir. E, əvəzləyicinin mərkəzə doğru yönəlməsi o demək ki, mərkəzə doğru yönələn reaksiya qüvvəsi ağırlıqdan böyük olur. O zaman birinci halda L nöqtəsi üçün bu ifadəni yazıram. L-dəki reaksiya qüvvəsi - mg bərabər mərkəzə qaçma qüvvəsinə. Burdandır NL bərabər olur o zaman mərkəzə qaçma qüvvəsi üstəgəlinsin MJ-yə. Düzdür mə? Bax bu oldu L-dəki qüvvə. M-ə gəldiyimiz zaman burada yenə V sürətimiz. Bunu aşağıya doğru çəkən yenə MJ ağırlıq qüvvəsidir sətin reaksiyası qüvvəsi yönələcək yuxarıya doğru bu nə. İndi yenə çevrülür hərəkət e burda da qüvvə yenə mərkəzə doğru olmalı. E bu qüvvənin mərkəzə doğru olması üçün demək ki ağırlıq qüvvəsi böyük olmalı. O zaman m-də artıq böyükdən kiçik yəni ağırlıq qüvvəsindən reaksiya qüvvəsini çıxıb əvəzləyici qüvvəyə bərabər edirəm. Buradan sonra reaksiya qüvvəsini tapsam bu olur mj - f mərkəzə qaçma qüvvəsi. Bu da oldu m-dəki. Elə gəldiyimiz zaman bu cismi aşağıya doğru çəkən ağırlıq qüvvəsi, bu düz xəttli hərəkətdir. O zaman səthin reaksiya qüvvəsi də bu olacaq və səthin reaksiya qüvvəsi bu ağırlıq qüvvəsinə bərabər olmalıdır ki, cisim üzərindəki əvəzləyici sıfır olsun. Deməli NL də oldu MJ qədər, daha doğrusu NN. İndi bunların müqayisəsək, təbi L-dəki N böyük. Sonra N-dəkidir. Əng kiisi isə M-dəki olur. MJ minus əvəzləyici qüvvəyidir. L, N, M şeklinde. Burada F ile gösteriyorlar. Farkı yoktu. Ben N ile yazdım. L, N, M, yani D varyantı doğru cevaptı. Bakırık 18 nömrəli suala. Kütlələri 7 kilogram, 2 kilogram ve 1 kilogram olan KLM cisimləri cisimlərindən cisimleri cisimlerinden ibaret sistem serbest bırakıldıkta K cismi yere neçə metr saniye süretine değir. Demek bu K cisminin yere değen andaki sürətini bilmeli. O zaman bana lazımdı ki bu K cismi Verilən nöqtədən, yəni yerdən bu 0.4 metr hündürlükdə deyilmi? Bu nöqtədən aşağıya doğru nə qədər zamana gəlib çıxar? Çünki zamanı bilməliyəm ki, sürəti tapa biləm. E bunun üçün də əvvəlcə daha doğrusu zamana aid olacaq təcilə tapsaq onunla da həll edərik. Gəlin əvvəlcə təcilimizi tapaq, oradan elərlədəcəm. Təcili tapmaq üçün də mənə nə lazımdır? Təcil nə idi? Cisim üzərindəki əvəzlayıcı qüvvənin, yəni sistem üzərindəki əvəzlayıcı qüvvənin sistemin kütləsinə olan nisbəti. Deməli baxın, bu 7 kq-ı aşağıya doğru ağırlıq qüvvəsinə görə 70 N çəkir. Bu 1 kq-ı 10 N çəkir, təbiəbə o 1 yuxarı qalxacaq. Bu 2 kq da mail müstəvi üzərində olduğu üçün mail müstəvi üzərində bunu aşağıya doğru çəkən qüvvə MJ sinüs 30 dərəcədir. O da nə olacaq o zaman? 2 vurulsun 10 MJ vur sinüs 30 dərəcənin -də 1/2. Bu da o zaman olur 10 N. Deməklik bunu da aşağıya doğru bir 10 N çəkir. İndi əvəzlayıcı qüvvəni yazarsan, baxın. Burada sol tərəfdə aşağıya doğru 10 N çəkir. Sağda burada bir 10 var, bir də burada 10 var. Demək ki, bu cismi sağa doğru 20 N çəkir, sola doğru 70. O zaman əvəzləyici qüvvə sola doğru olar. Böyük sola doğru idi və nə olur? 70 - 20-dan əvəzləyici qüvvə olur 50 N. Gətirib yerinə yazarsam, əvəzləyici qüvvəm 50 N, sistemin kütləsi də 721-dən 10 kq. Deməli, təcilim 5 m/s2. İndi bu nöqtədən, bax bu nöqtədən 5 metre böl saniye kvadrat ərzirlə 0.4 metr yolu nə qədər vaxt e, yolu getmiş olur Ve yere değen andaki sürət. O zaman bunları istifadə edək də h bərabər. v kvadrat böl 2 a düsturuna əsasən bunu taparım. Buradan sürat alsam olur kök altında 2 a vurulsun h -a. Bu da ne olur? Kök altında 2 vur a 5 h da 0.4 Bu nedir? 2, in 10. 10'u 0, 14'e vuran da kökte 4. Buradan da kök çıkar. 2 metr bölünsünə. Demək, yerə dəyən anda sürəti 2 metr bölünsünə olacaq. Baxırıq 19 nömrəli suala. Hündürlükləri eyni olan iki dayaq üzərinə qoyulan çəkisi nəzərə alınmayan kail çubuğu L ucundan asılıb, asılan çəkisi 4P olan cisim və K ucuna təsir edən F qüvvəsinin təsiri ilə tarazlıqdadır. Sistem tarazlıqda qala bilməsi üçün F qüvvəsi neçə P aralığında olmalıdır? Deməli Çəkisi nəzərə alınmayan kail çubuq. Burdan bir 4P asılıb. F qüvvəsinin e, tarazlıqda qalması üçün lazım ola biləcək qüvvə aralığını tapmalıyıq. Birincisi bunu götürək. Əgər F qüvvəsi 4P-dən böyük olarsa. Baxın, F qüvvəsi 4P-dən böyük olarsa, o zaman bu çubuq e, hansı ox ətrafında fırlanacaq? Baxın, bu ox ətrafında fırlanacaq, düzdürmü? Yəni baxın, birə bir vəziyyətə keçmiş olacaq. F qüvvəsi böyük olar. Demək ki, bu nöqtə ətrafında fırlanacaqsa, bu nöqtəyə nəzərən momentini alırıq. E başlayaq yazmağa. Baxın indi bu nöqtəyə nəzərən F-in qolu 2, bərabər 4P-nin qolu isə 1 2 3. O zaman burdan F nə çıxar? 12P bölünsün 2-dən 6P. Deməli, birinci aralığı birinci qiyməti bu oldu 6P. Yaxşı, bəs 4P böyük olarsa nə olar? E 4P böyük olarsa 4P aşağıya doğru gəlir. O zaman bu çubuq, baxın Bu nöqtə ətrafında fırlanmağa başlayır, yəni 4P, çünki aşağı çəkəcək. Demək ki, bu nöqtəyə nəzərən momental var indi. Həmin nöqtəyə nəzərən moment alsam, baxın, F-in qolu nə olur? 1 2 3 4 tamam, bərabər 4P-nin qolu olur 1 tamam. O zaman F buradan nə çıxır? P. Deməli, F-in kiçik qiyməti P, böyük qiyməti 6P, yəni P ilə 6P aralığında qiymət almalıdır. Doğru cavab olar A variantı. Yəni. Və xaric 20 nömrəli sualın. Kütləsi 50 kq olan adam, sürtünmə əmsalı 0.5 olan KL yolunun K nöqtəsindən başlanğıc sürətsiz hərəkətə başlayır. Buna əsasən adamın K nöqtəsindən L nöqtəsinə gəlmə müddəti neçə saniyədir? Bax bunun K-dan L-ə gəlməsinə sərf etdiyi zamanı tapmalıyıq. İndi e, zamanı tapmaq üçün mən burada Kayıl aralığının ne kadar olduğunu bilmeliyim. Yani uzunluğunu bilmeliyim. Bir de bunun aşağıya doğru hansı tercihinden hareket ettiğini tapmalıyım. Başan süre Ya Yaxşı bu 50 nece tapıram? Baxın 37'nin karşısı 15 deyim. O zaman uzunluğu ne kadar olar? Bu 3, 4, 5, 3 deyə mi bura? Yani eğer bura 5x 37 37'nin karşısı 3x burada 53 olur. 53'ün karşısı 4x. Demeli 37'nin karşısı olan 3x 15 metrdir. Deməli x buradan 5-dir. O zaman hipotenuz 5x olduğundan 5*5-in 25. Deməli bura olur 25 metr. E, Və ya buradan da tapa bilərdin. Bu bucağın sinusu nədir? Sinus 37 dərəcə nəyə bərabərdir? Qarşıdakı katetin hipotenuzun nisbəti. Yəni h-nin elə. Və e, buradan da yerinə qoyub taparsan eyni cavab alacaq. İndi uzunluğu tapdıq. Bəs təcil nəyə bərabərdir? Baxın burada həm sürtünmə qüvvəsi var, həm də bu cismi aşağıya doğru çəkən bir ağırlıq qüvvəsi var. Məntə təcili tapmaq üçün cisim üzərindəki əvəzləyici qüvvəni bölməliyik cismin kütləsinə. Yaxşı, bu cismi aşağıya doğru mail müstəvisi üzərində olduğu üçün bir mg sinus alfa çəkir, düzdürmü? O da nə qədər olur? Deməli, bunun m-i 40, j-si 10, sinus 37 dərəcədə 0.6. E, bu da nə olar? 240 N. Demək ki, bu cismi aşağıya 240 N çəkir. Əbi e, də burada sürtünmə qüvvəsi yaranmış olur. Bir de o sürtünme kuvvetini tapaq. Sürtünme kuvveti de neye beraber olacak? Hep sürtünme beraber. Mail müstavir üzerinde sürtünme kuvvetinin üstü neydi? Vmc kosinus alfa. Getirip yerine yazsam. Sürtünme hemsalım 0.5. Cismin kütlesi 40. J10. Ve kosinus 37'de de 0.10'da 8'di. Buradan o zaman ne alıram? Demeli 320 yarısı 160 N. Demeli sürtünme kuvvetim de 160 N. O zaman cisim üzərindəki əvəzlayıcı qüvvə aşağıya doğru olur. 240 - 160-la əvəzlayıcı qüvvə olur 80 N. Baxın, əvəzlayıcı qüvvəni də tapdım, indi təcilini tapıram. Əvəzlayıcı qüvvəm 80, cismin kütləsi də 40 kq olduğuna, demək ki, təcilimiz 2 m/s2. İndi təcili bilirəm, yolu bilirəm, zaman lazımdır. L = aT2/2-də yerinə qoyub taparam. 25 m bərabərdir. 2 vur t kvadrat bölü 2'ye. 2'ler giderse t kvadrat 25 olar. Demek t buradan 5 saniyeni vermiş olacak. O zaman bu cisim 5 saniye gelip el noktasına çatacak. Bu ve kontrol testi 2'nin de bütün sualların izahını bitirdik. İzlediğiniz için teşekkürler. Videonu beğenerek, paylaşarak daha çok müəllimler faydalansın. Kitabımıza geldikte ise videonun başında gördüğünüz kitabımızın e, tanıtım videosunu yerleştirmiştik. E, kitap tamamıyla yenilenmiş bir formadadır. Yani 70-80% kitap yenilenip tamamıyla içerisi başka bir formada olacak. E, mövzular e, böyle diye karışık suallardan ibaret değil. Yani mövzunun içerisinde sorular karışık formada değil ə birincisi mövzunun içərisindəki bölmələr belə ayrılıb. Məsələn, birinci mövzu mexanika mexanikaya baxdığımız zaman ya düz xəttlərlə gəlsək, baxın orda bərabər sürətlə hərəkət ayrılır. Hərəkətin nisbiliyi ayrı testlər. Orta sürət ayrı testlər. Bərabər təcilə hərəkət ayrı testlər. Tunel məsələləri ayrı testlər. Çay məsələləri ayrı testlər. Bax, hamısı hissə-hissəyə ayrılmış formadadılar. Kitap inşallah bir, bir hafta 10 gün içerisinde çapdan çıkacak. Ee, ve çıxdıqdan sonra da ülkedeki bütün kitab evlerinden elde edebileceksiniz. Kitap çıktıktan sonra, artıca bir 3-4 gün geçtikten sonra kitabın suallarının izahını YouTube'da vermeye devam edeceğim. Bu canlı yayınla da olacak, ee, video şeklinde çekip paylaştığımda da olacak. Kitabın içerisinde sınavlar hazırlayarak paylaştığımda olacak. Yani ümumiyyətlə, İmtahana qədər kitabı əldə edən kim varsa, suallarının bütün izahlarını YouTube-da görə biləcək. Ee, kitab çıxdıqdan sonra alın, işləyin, əminəm ki, xeyrini görəcəksiniz. Çünki kitabda elə suallar var ki, yəni işlədikdən sonra fərqli nəsə öyrəndiyinizi hiss edəcəksiniz kitabda. Hamınıza uğurlar.